Erməni əsilli Amerikalı pornoulduz Kim Kardashian İran İslam Respublikasının fəxri vətəndaşı ola bilər, Azlanpaşlar. Bu olsa həqiqətən də artıq çox gülməli olacaq. Elə bunu Erməni mediası yazır yerə gəlmişkən və Erməni mediası xəbər verir ki, bu barədə Ermənistanın İctimai Televiziyasının aparıcısı Diana Qriqoriyan məlumat verib. Canlı efirdə çıxışı zamanı Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Qopyanın İran səfərindən danışan teleaparcı İranda Ermənilərə qarşı olan isti münasibətləri tərif eləyib belə desək və Diana Qriqoriyan İranda bir çox tanınmış Ermənilərin adlarının əbədiləşdirildiyini söyləyib. Teleaparıcı daha sonra əlavə eləyib ki, Erməni xalqının fəxri sayılan Kim Qardaşyan yaxın vaxtlarda İranın fəxri vətəndaşı ola bilər. Bütün dünyada olduğu kimi, İranda da Kim Qardaşyan çox sevilir. İnanıram ki, tezliklə ona İranın fəxri vətəndaşı adı veriləcək. gözləniləndir. Yəni həqiqətən çox gülməli bir addımlar olar. Onsuz da İslam dinindən heç bir əsər əlamət qalmayan, sadəcə ən belə desək çirkin addımlarla İslamı olmadığı kimi yaşatmağa çalışan bir dövlətdən bu cür addımı da biz görə bilərik rahat şəkildə və qaldı ki, bunların daxili siyasətində də baxdıqda Topaq Şakurun çox məşhur bir sözüdür. Deyir, iri bir onbanın, iri bir beyindən daha populyar, daha məşhur olduğu bir yerdə ümumiyyətlə ə, yaxşı heç nədən söhbət gedə bilməz. Elə İranda da hazırda vəziyyət bu yerdə görünür. İri beyin deyəndə yaxşı ideologiyaların, yaxşı ideyaların, yenilikçi fikirlərin heç birinin açıq olmadıqları, açıq şəkildə zaten büroza ver